idarəçi ilk növbədə dövlətini sevən və müstəqil dövlətinin təbliğatçısı olan şəxsdir. Bu rəhbərin ən dəyərli sərmayəsi onun komandasıdır. Uğurlu idarəçi kollektiv ilə işləməyə, rahat bir iş mühiti yaratmağa bacarmalıdır. Uğurlu idarəçinin mühüm cəhətlərdən biri də odur ki, o ən çətin dövrlərdə yüksək nəticə əldə olunmadığı bir məqamda belə işçinin arxasında dura bilsin, onları dinləyə bilsin. Uğurlu idarəçi liderlik qabiliyyətinə sahib olmalı. Biliyini paylaşmaqdan çəkinməməlidir. O idarə etdiyi sahənin keçmişindən dərs çıxararaq bugünü və gələcəyi kontrol etməyi bacarmalı. Riskləri və böhranları düzgün idarə etməlidir. İdarəçi olmaq istəyən şəxslər ilk növbədə dövlətə və dövlətçiliyə sədaqətli olmalı. Azərbaycanın maraqlarını daima müdafiə etməlidir. Bunun davamında isə bildirmək istəyərdim ki, özünüzü daim komandanın bir üzvü hesab edin. İşçilərə təlimat deyil, işə yarayacaq fikirləri verin. İşçilərin iş vaxtı da özlərinə zaman ayırmalarına şərait yaradın. İnsanlara karyerasında irəliyən zaman mane olmayın, əksinə meydan verin. Hər gün yeni şeylər öyrənin, yeni dünya ayaqlaşın, sosial aktivlikdən qaçmayın. Kitablara və gündəlik informasiyalara dost olun. İşinizi sevin, dəyişməkdən qorxmayın, inkişaf edin və hər zaman yaxşı nümunə olmağa çalışın. Müasir idarəçilik tamamilə yeni anlayışdır. Yüksəliş müsabiqəsinin bu sistemə uyğun insanların seçilməsində və dövlətin idarəçiliyində öz layiqi yerlərini tutmasında əvəzsiz rol oynayacağına inanıram. Müsabiqə həm də xaricdə yaşayan azərbaycanlı gənclərinin öz vətəninə böyük faydalar verməsinə imkan yaradacaq. Onlar da kadr ehtiyatı bankında öz layiqi yerlərini tutacaqlar.